Allah Paytaxtın cənub çıxışındayıq, yəni Bakı Ələt yolunda. Burada tıxacın uzunluğu bir neçə kilometrə çatır. Bunun əsas səbəbi isə bayram günlərində, xüsusən həftə sonlarında xüsusi icazə vərəqələri əsasında rayonlara üz tutan sürücülərlə bağlıdır. Yaxında nə qədər vaxt tıxacasınız? Mən? Çox. Deməli 5, indi saat neçədir? Varsa 4 saat yarımdır. Gərək hamı nəzarət eləməlidir. Özünə ki, çox lazımsız vaxt çıxmasın da. Hamımız gərək edib evdə qalar da bundan sonra ki, bu xaricilər olmasın da. Qədir. Bu bayram ərəfəsini gərək hamı evində olsun. Kişi olmayan adam evindən getməsin. Həm də ki, eyni zamanda da, yəni bu, inşallah bu xəstəlik də daha da azalar Allah qoysa. Nə qədər vaxt tıxacasınız? Haradasa 40 dəqiqə. Hara gedirsiniz? Biraz sonra. Yəni rayona gedirsiniz? Bəli. Nə məqsədlə? Rayona gedirik. Rayon gedirik. Amma bilirsiniz də, bundan bağlı Daxili İşlər Nazirliyinin xəbərdarlığı var. Xüsusən yaranmış bu tıxacılara görə həftə sonları, bayram günlərində rayonları üstünlərlə bağlı. Şəhərdə yaşayan adam da rayona gedirik. Rayon qeydiyyatıq, gedirik rayon. Bir saatli yoldayam, hələ gəlib çatmamışam, hələ bir saatdə bundan sonra olar. Hara gedirsiniz? Səliyəmə.